sevgili etbəxtim gətirməyibdir. Nədənsə sevginin məğlubu oldum. Sevənlər özləri itirməyibdir. Özüm sevdiyimi dilimlə qovdum. Hərəyə yaraşan bir üzüntü var. Tənhalıq yaraşır, kədər yaraşır. Yumulur gözlərim, tutulur dilim. Gözümün önündə ruhum dolaşır. Ruhunu səslədim, dönmədi geri. Axı məndən küsən ruhum deyildi. Dedilər, sən niyə unutdun onu? Dedim ki, olmadı bu yolun sonu. O yolun axrına çata bilmərsən. Sevirsən, sən məni ata bilmərsən. Bir kəlmə söz deyib, dedi gedirəm. Sən məni unudub özgə qollara, o ürəyini ata bilmərsən. Sevgilim o gözəl gedəndən sonra, bütün dərdlərimi daşıyıram mən. Oturub ağlayıb biraz düşündüm. Sənsiz kimə görə yaşayıram mən? Bütün dərdlərimi şeirlə dedim. Şeirim bitsə də dərdim bitmədi. İtirdim, itirdim səni mən itirməyinə. Səndəki xatirə məndə itmədi. Şeirlər yazacam, yazar deyiləm. Dərdimdən yazıram, qəmdən yazıram. Aldadıb getsən də özgə birinə, hər bir şeirimi səndən yazıram. Yazıram vəfasız bir gənc xanıma, vəfalı sözləri oradan siləcəm. Dedilər, sən niyə sildin o sözü? Dedim ki, dinləsə biləcək özü. Həyatdan bezənin dərdi çox olar. Həyatdan bezənin dərdi çox olar. Ürəyə toxunan bircə ox olar. Budurmu həyatın gözəl qanunu? Sevilən sevəndən niyə yox olar? Sevilən sevəndən niyə yox olar? Sevgi bir oyundur, sevgi bir qumar. Oynayıb sonunda məğlub olacaq. Məğlub olduğunu bilə biləsən, bu oyunu hər zaman oynayacaqsan. Qəlbimdə elə bil od yaranıbdır. Bu yanğı elə bil çoxalıb artır. Çox pisdir həyatın bu qanunları. Sevən sevdiyini tez silib atır. Mən sənə yazıram ürək sözümü. Ürəkdə sözlərim heç bitməmişdir. Bu şeiri yazmağa baxma sevgilim. Gedişin gözümdən heç getməmişdir. Gülüşün aldadar, gedişin gedər. Gülüşün aldadar, gedişin gedər. Getdikcə sevənə çox təsir edər. Sevəni aldatma heç vaxt sevgilim. Sevgiyə baxmaz o, tez çıxıb gedər. Sevgiyə baxmaz o, tez çıxıb gedər.